Dostlar, mən belə bir materiyal təqdim etmək istədim. Xanlar Vəliyevin növbəti cinayəti. Diqqət ekrana. Çox xahiş edirəm, mən bu videoda qeydi özüm eləmişəm ki, uşaqlar və əsəbi zəif adamlar bu kadrlara baxmasalar yaxşıdır. Kənarlaşdırın, xahiş edirəm. Görək, görsün də bu şərəfsizlər səni nə günə salıbdır. Görsünlər ki, bir insanı bu günə qoymaq olar belə. Siqaret yaralarıdır, bax hamısı. Bütün ayaqlar, bax, bütün ayaqlar hamısı siqaret izləridir, siqaret yaralarıdır. Diqqətlə bir baxın dostlar, 2017-ci ildə hansı işgəncələrə verilibsə, 2020-ci ildə də vətən müharibəsində iştirak edən bu evin tək olan bir övladını, oğul övladını yenə də Xanlar Vəliyev buyuna salıb. Valideyn indi buna göndərib bizə ki, bəs mənim də balamı 2020-də öldürüblər. Oktyabrın 22-sində. Siqaretlə dağlayıblar, baxın. Bir insanı bugünə qoymaq olar. Baxın, ayaqlar, evet. Qollar. Belinə baxın. Baxın bura. Görür. Belinə baxın, uşağın. Bu da beli. Hələ bu sağalmış halıdır. Hələ sağalmış halıdır. Hələ bu sağalmış halıdır ki, bu vəziyyətdədir. Bir başına baxın, qulağının önünə baxın. Bax, başından belə yaralayıblar. İndi təbi ilə yat verir. Baxın. Təbi ilə yanına vururlar, bura əl vurmaq olmuşa. Uşağın yanına, çevirdə qədər döyürlərsə. Bax, bir insanı bu hala salmaq olar. Hansı insanlığa sığar bu? Hərbi əskəri bugünə qoymaq olar əskərlikdə. Onun gününə baxın. Ayaqlarının altına baxın. Davanlarını belə döyürlərsə, təri yoxdur. Vətən siz uşağın ayağının ölçülərinə bir dənə baxın. O aylarla, illərlə aradıq keçirən insanlar ki, bir dəri bir sümük qalıb sodasılar. Artıq bu uşaq yoxdur. Bu təşkilişdən qısa müddət iki şöntürü dünyasını dəyişib şəhid olub. Bu Xanlar Vəliyevin bugünə qədər bəlli olmayan cinayətlərdən biridir. Qorumağa gedib bunu nə hala salıblar? Bu vətən qorumağa gedibdir, bunu nə hala salıblar? Oyunun boğazını buna bax, boğmaq istəyirlər, öldürmək istəyirlər. Yarasına baxın. Bax, əlinə bax. Erməni var buralarda hamısı. Erməni elikdi, nə elikdi? Bilmirəm, hər bir istədə mənim şahım. Bugünə salıblar. Bu müharibəyə aparılmış uşağın vəziyyəti. Baxın görün beləncinə bugünə qoyarlar heç bu müharibəyə gedən bir uşağı. Bax, altına pampes qoyulur. Pampes nədir ki? Özünü saxlaya bilmir, altına pampes qoyulur. Dostlar, məsələ budur, vəziyyət budur. Deyəsən, başım qatışı mənim efirə baxmışam, çoxlu zəhlər gəlib görməmişam. Ərəslun bəyə zəng eləyib, Fərid bəyə zəng eləyib, vay, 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 bir abur olduq. Dostlar, bir baxın, Xanlar Vəliyev 2020-ci ildə də cinayətini davam elətdirib, eyni qaydada, eyni metodla pub işləndə və öldürürlər. Mən soruşuram, o tutaq ki, mən əskərim, cinayət eləmişəm. Ya komandir əminə tabi olmamışam, ya qaçmışam, neyəmişəm. Sən niyə mənə döyüb öldürməlisən ki? Adamı öldürüblər, ey. Görəsən, bu uşağın, öz evin bir oğlum uşağı olub. Görəsən, bu uşağın törətdiyi cinayət daha belə ağır nəticələr veribdir, yoxsa bunu öldürən adamların cinayəti daha ağır nəticə verib? Düzə fikirləşirsiniz.